Salam, salam. Hoş geldiniz. Salam Hilal Mellim. Salam, akşamınız hayır olsun. Üzürlü bilin, biraz çok geciktim. Buyurun. Biraz tekniki mevzuyla bağlı bir iki kelime evvela fikrimi bildirmek istedim. Bir daha bütün bizi dinleyenleri salamlayırıq. Ve Azerbaycan Talışları İctimai Şurası'nın esas hattını bir daha hatırladırıq ki, biz diğer ictimai təşkilatlardan, dövlət siyasətlərindən fərqli əsas cəhdimiz nədir? Bizim əsas cəhdimiz odur ki, bütün iş prinsipimiz, fəaliyyətimiz ədalət prinsipinə əsaslanır. Hər hansı maraqlar ədalətdən sonra gəlir. Xeyli təəssüf ki, bugün dünyada, yəni yalnız ölkəmizdə yox, bayaq Mehdi Bey müəllim də qismən qulaq asa bildim, qeyd elədiyi kimi, və yaxud digər həm ölkəmizdə, həm digər yerlərdə əsas siyasət birbaşa maraqlar, yəni dövlətin öz maraqları səviyyəsində yerinə yetirilir və qismən də buna bəraət vermək olar. Amma elə şeylər var ki, o orada məsələn o dövlət marağı, bugün əgər deyək ki, ölkədə bir titul millətin Türkləşmə siyasəti və yaxud Türk dünyasının tələb etdiyi maraqların çərçivəsində gedirsə, əlbəttə ki, burada ədalət bir mənalı şəkildə pozulur və ona görə də biz Azərbaycan Talışlarının İctimai Şurası öz sözünü, öz fikrini hər yerdə ifadə edir. Mən deyə bilərsiniz ki, bu proses əslində baxanda bir 100 ildən artıqdır ki, davam edir. Yəni, bugün yox. Yəni, bugün deyək, özünü müstəqil Azərbaycan dövləti elan edilmiş bir dövlətdə yox. Hələ o Çar Rusiyası dövründən, 19-cu əsrin axırlarından başlayaraq, əsasən axırlarından başlayaraq, sürətlə dil dəyişməsi, dilin, yəni digər bir dillə əvəz olması prosesi başlanır. Bayaq siz qeyd elədiniz siyahıya alma. İndi biz Sovetin artıq 1926-cı ilin siyahıya alınmasını götürdünüz. Amma 1893-cü il Zeydlisin Rusiya İmperiyasına apardığı siyahıya alınmalarda biz görürük ki, Lənkəran şəhəri, bayaq qeyd elədiniz, Lənkəran şəhərində heç bir nəfər də Türk qeydə alınmayıb. Yəni, o vaxt Tatar deyirdilər. Yəni, əhalinin 4000-dən artıq əhali şəhərin tamamən talışlar və bir neçə ailə Rus və digər millət, Yəhudi və digər millətlər qeyd olunur. Əgər biz həmin o siyahıya alınan Bakı quberniyasını götürsək, yəni Bakı şəhərinin və ətraf kəndləri götürsək, bir 50-dən artıq Bakını bir neçə kəndləri istisna etmək şərti ilə, məsələn, Türkandı, Övsandı, Əhmədlidi, qalan bir 50-yə yaxın Bakının kəndlərində 100% milli tərkib Tat olduğu bildirilir. Baxın, bu çox da uzaq olmayan bir keçmişdir. Məsələn, Buzovna, Mərdəkan, Novxanı, Bilgə və İlyaxır. Məmməd Əmin Rəsulzadə və digər ailələri bütövlükdə Tat olunur, Tat hesab olunur. Yəni, qeydə alınır. Və Bakı şəhərinin, o vaxt Bakının heç 10%-i də deyək ki, Türk əhalisi qeyd olunmur. Biz başa düşürük ki, burada asimilasiya prosesi, yəni dilin dəyişməsi, müəyyən proses bu və ya digər səbəblərlə bağlı olub. Və dildə türkləşmə prosesi ölkədə gedib. Və gedib və həmin o Bakının, əgər bugün hələ mən talışları bircə alın unudaq deyək də, özümüzü bircə alın unudaq, Bakının həmin o Buzovna, Mərdəkan, Maştağa, hələ bu kəndlərini götürək, məsəl üçün deyək Fatmeyi və İlyaxır kəndləri götürsək, siz o kəndlərdə bir nəfər də olsa Tatça danışan görməyəcəksiniz. Yalnız Suraxanı, Balaxanı da qismən yaşlı nəsil deyək ki, öz ana dilində danışır. Sual oluna bilər ki, bəs 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində nədən ziyalılar öz səsini çıxartmadı, nədən vuruşmadı, nədən öz dilinin hüquq uğrunda mübarizəyə qalxmadı? Əlbəttə olub, olub. Mən Azərbaycan həmişə böyük, belə deyək ki, fəxarətlə Həsən bəy Zərdabinin adını çəkirəm ki, Həsən bəy Zərdabi
20-ci əsrin əvvəllərində öz rəhmətə getdiyindən bir il əvvəl öncə onun dil davası məqaləsi açıq-aşkar bizim hamımıza bir müraciətdir. Cəmi Azərbaycanda yaşayan həm titul xalqlara, həm qeyri-titul, bugün titul deyək də, xalqlara, qeyri-titul xalqlara ki, öz xalqınızın hüquqlarınızı müdafiə edin. Əgər dedi, bu və yaxud dil dəyişirsə, burada da müqəssir günahkarları o hesab edirdi ki, xalqın önündə gedən ziyalılardadır. Yəni, onlar çalışmalıydı. Və o vaxtı Həsən bəy Zərdabinin proqnozuna görə çox yaxın vaxtlarda Bakı kəndləri tamamən türkləşəcəkdir. Və mümkündür ki, İsmaillı, mümkündür ki, Talışın dağlarının meşələrinin sıxlığı onları bu asimilasiyadan qoruyacaqdır qismən. Bugün nədir bizim Talış ziyalılarının narahatçılığı? Narahatçılığımız odur ki, doğrudan da dil artıq dünən çox uzaq olmayan bir 20-30 il öncə deyək ki, mən məktəbə gedəndə bir kəlmə türkçə bilmədiyim halda bugün mənim kəndimdə demək olar ki, Təngərüddə öz ana dilində danışan yoxdur. Və yaxud digər, mən də burada Azərbaycan türkəsində, bizim hər ayın axırında biz hesabat kimi veririk, mən əminəm ki, hər bir türk millətçisi də mənimlə razılaşar ki, dil Allahın xalqlara, insanlara bəxş elədiyi bir əmanətdir, bir qeyrətdir, bir namusdur. Əgər biz bugün gözümüz görə-görə bizim əlimizdən o dilimiz çıxırsa, bizim o qədim adət-ənələrimiz, ənənələrimiz itib gedirsə və bugün o Avropalaşma pərdəsi altında eybəcər deyək adət ənənələr gəlib artıq nəinki ölkəmizə və hətta xalqımızın içərisinə girirsə, biz susmalıyıqmı? Bəs onda harada qaldı bizim o vicdan, o qeyrət hissimiz? Bax, ona görə də bugün Azərbaycan Talışlarının İctimai Şurası bir həyacan təbirini çalır. Əlbəttə ki, biz bilmirik biz nə qədər gücümüz çatacaq. Çünki necə ki o tatların ziyalıları, tatların önündə gedənlər heç nə bacarmadılar. Əksinə, onların böyük bir qismi 30-cu illərdə türkçülüyü və türk pantürkizm ideyalarının önündə gedən insanlara çevrildilər. Və o cümlədən Məhəmməd Əmin Rəsulzadə və digərləri. Bax, bugün belə deyək ki, o xalq artıq demək olar ki, itib, öz adət ənələlərinin bütün dil də etdi, mədəniyyət də etdi və deyək ki, bu təhlükə bizim də xalqımızı gözləyir. Ona görə biz bəzən deyirik ki, məsələn, bu tədbir əlbəttə ki, biz sevinərik, şadlanırıq ki, Lənkəran bizim şəhərimiz Azərbaycanın gənclərinin mərkəzi olsun, Azərbaycanın tədbirlərində, ümum Azərbaycan tədbirləri adı ilə geçsin. Amma bu və ya deyək ki, Türk dövlətlərinin, fərzidəki dövlətlərinin bir mərkəzi kimi vermək, bilirsinizmi? Bu, burada bir milli his bayaq dediyim kimi, bu həssas bir histir. Bu həssas histir və bu hisslə oynama bunu ölkənin rəhbərliyi, hakimləri, xadimləri, rəhbər nümayəndə bunu düşünməlidir. Nə dərəcədə? Siz təsəvvür edin ki, mənim özümə jurnalist sual verir ona, sual verir. Deyim, əcaba, biz o Lənkəranda öz talış dilimizdə, ana dilimizdə bir məclis keçirdə bilmirik. Keçirdə də sağa baxırıq, sola baxırıq, qabağa baxırıq, önə baxırıq. Ali Cənab polis çayxanaya təhkim edilir. Bəli, bir tədbir, adi bir tədbir, çəkmirəm, filan kəsin yubileyidir. Bilirsən ki, həyatda bir 100 metrədən ta həyata qədər polislər dayanır, mülkü deyimdən nəzarata alır. Əcaba, biz burada dövlət çilmişi etmirik. Burada adi bir yubileyi, siz təsəvvür edin, biz məsələn deyək Xanəli müəllimin bir tədbirində Zülfiqar Əhmədzadə arxamda görürsünüz, şəkili yanındakı Millerin şəklidir, bir də xatırladım. Öz tədbir keçirdir. Allah onları rəhmət eləsin. Siz təsəvvür edin ki, bir tədbir adi bir öz kəndində uzun illər ərzində direktor işlədiyi bir məktəbdə, məktəbin zalında nə var bir 30-40 nəfər yığışıb bir Zülfiqar Əhmədzadəni danışacaq və il yaxır günə icazə verilmir. Respublika Talış Mədəniyyət Mərkəzi dəfələrlə müraciət edir Lənkəran Mədəniyyət Regional Mərkəzinə ki,
biz bir zalda, sizin olsa da zallarınız boşdu da. Yani ayda, ilde o zallarda bir tədbir keçirilmir. Olsa bizim talışların böyük şairleri, yazıçıları gəlsin, tərifləsin, lap dövlətini apardığı siyasəti, onların multikultural dəyərlərini və ilyaxır deyək də dırnaq arasında tərifləsin. Verin ana dilini, niyə buna imkan verilmir? Buna verilmir imkan. Amma deyək ki, Türk xalqlarının, Türk dövlətlərinin, Türk başqa dövlətlərin dil və şeyi təbliğ olunur Lənkəran şəhərdə. Yenə də mən təkrar edirəm. Biz bunun, bizim etirazımızın, biz bilirik ki, asılı olmayaraq, bugün hansı niyyətlərini tutublarsa, onlar onsuz da onu əməl eləyəcəklər və hətta bizim ola bilsin ki, biraz da qərəsa gedib, Astarada da, Masallıda da, Lap Lerikdə də bunu tədbirli davam eləsinlər. Amma bu cür, deyək ki, bu cür qərəzlər, belə deyək ki, bilə-bilə emosiyalarını, milli emosiyalarını qaldırmaqla olmaz əlbəttə ki. Bax, biz bunu istəyirik. Biz istəyirik ki, həqiqi dostluğumuz olsun. Biz istəyirik ki, bugün Azərbaycanda Həsən bəy Zərdabi kimi bir ziyalılarımız ortaya çıxsın. Mən, bax, bəzən biz siyasi, bayaq Mehdi bəy müəllim danışdı, hər hansı bir təkcə talış problemi yox. Ölkə səviyyəsində hər hansı bir problemə və yaxud biz öz münasibətimizi bildiririk. Məsələn, deyək ki, siyasi məhbuslar, çoxların tanınmış siyasi məhbuslar həbs olunur. Qubad-iqbad olur, dərq atışın bəyanatı çıxır. Bu yaxınlarda gənc jurnalistləri həbs edirlər. Biz öz sözümüzü deyirik ki, olmaz. Yəni, bu əgər azad insanları deməli, həbs etmək olmaz jurnalistləri bu cür tərzdə. Biz dərhal hər hansı münasib, amma alternativ, tamamilə məntiqi sual ortaya çıxır. Bəs görəsən, bizim Azərbaycan ziyalıları, özünə Türk titul millətinin nümayəndələri deyən ziyalılarımız, deyək ki, Ruslan Vahabovun həbsinə, onun və yaxud Aslanın Qurbanovun həbsinə, bizim Novruz Əli müəllimin həbsinə, digər bizim deyək ki, talış ziyalılarının haqsız həbslərinə nə dərəcələr yaxsa veriblər? Bir-iki yaxın dostlarımızı istisna etməkli əlbəttə. Yəni, biz bunu görmürük və təbii ki, bu da müəyyən qədər bizə bəzən deyirik ki, o ayrı seçilik varmı? Əlbəttə, ayrı seçilik deyilsə, bəs bu nədir? Mirfayəz müəllim, bağışlayın, mən biraz gec gəldim, ona görə də birbaşa keçdim. Ruslan Vahabov, mən təkrar edirəm, biz həmişə, hər verilişimizdə Ruslan Vahabovu biz gündəmə gətiririk ki, yaxşı, laf tutək ki, Ruslan Vahabov, fərz edək ki, sosial şəbəkədə, Facebookda bir qədər emosiya uyub, məsələn, hansısa bir marketin nə vaxt görəsən Xankəndində açılması məsələsini qoyub, bir qədər fərz edək ki, səhv edib. Lap tutaq ki, indi bir cümlədir, bir sözdür ifadə edib. Buna görə sən bu gəncin iki dənə də körpə övladı, kasıbın biri, öz, deyək ki, onu dərhal vəhşicəsinə tutub döyəsən, onu cibinə narkotika atasan və boynuna da qoyasan ki, bax, sənin qabanı ya İran casusu olacaqsan, vətən xaini. Bəli, vətən xaini kimi gedəcəksən, ya da narkobanı seçim elə. Bu cür qoyub, ona zülm verəsən, bu nə dərəcədə reallığa olar? İlham müəllim, yeri gəlmişdən onu da xatırladım ki, bu talış əsrli ziyalarda ümumiyyətlə narkotiklə şərlənib həbs edilmənin təməli sizin üzərində təcrübədən keçirilib, səhv eləmirəmsə. Ya yoxsa sizdən öncə də narkotik vasitəsilə, məsələn, şərləyib həbs edilənlər var idi? Ya, o əsasən narkotiklə bağlı məndən əvvəllər də dəfələn olub, amma bütün dindarları, amma talışların içərisində mənə bəli. Yəni, Mehdi bəyin mən qismən fikrini tutdum ki, yəni bizim arzumuz Azərbaycanın hüquqi və demokratik bir dövlət olmasıdır. Azərbaycan talışlarının İctimai Şurasının əsas mübarizə xəttində, ana xəttini də məhz bu təşkil edir ki, bu yolda əlimizdən gələni biz də əsirgəməyək.
Lakin yani dediği kimi eğer bugün Avrupa Şurası'nın fərz edək ki komissiyası gəlir Lankarana, milli azlıqların bu və ya digər problemlərinə maraqlanmağa, dərhal deyək ki həmin o boş zallarda bizim 4 rayonun deyək ki o az çox tanıdığımız folklor kollektivlərini yığıb onların oxutdurub və sonra o Bəxtiyar filmində olduğu kimi məsələn nanay nanay ilə yola salmaq və bir yerdə rəqs eləmək bu formalizmdən başqa bir şey deyildir. Heç olmasa o zallara biz bu barədə keçən verilişimizdə də dedik. Heç olmasa o zallara o bir 10 nəfər, 20 nəfər o kənardan adamları da dəvət edin. Və sonra saniyən Mehdi bəy müəllim burada bir mühüm bir məsələyə toxundu ki, bəs Lənkəran şəhərinin doğrudan da bugünə qədər kanalizasiya sistemi olunmayıb, Azərbaycan olunmayıb. Azərbaycanın ən böyük şəhərlərindən deyək biri sayılır. Amma yaxşı, olsun. Gəlin bu Türk dövlətlərinin deyək ki mərkəz şəhəri elan olsun. Olsun. Bəs bu Türk qonaqları, bunun görkəmli şəxsiyyətləri gəlib keçərlər şayad. Mən bilmirəm bu vaxt ərzində, bu bir ilin ərzində. Vallahi adam bilsə ki şayad biz bilsək ki bu Türk dövlətləri birləşib Lənkəranın bu kanalizasiya sistemini həll edəcəklər. Valla bəlkə də Mirfaya sən şair kimi bir şeir yazarsan, bizim bir başqa aktyorumuz yazar. İndidən yazaram. Bəli, kanalizasiyasını düzəlsin, himn düzəlsin. Bəli, o mərkəz gəlsin. Çünki o yazıq, o mənim bir tərəfdən yazığım gəlir. Onlar ya gərək belə şeylə o tibbi maska var, onlarla gəlsinlər o şəhər. O şəhər heç o böyük bir tədbirlər keçirmək üçün də deyil. Əslində baxanda da, bax mən bilmirəm bunu hansı nə ilə necə olub onu. Meyar nədir meyar? Mən doğrudan bilmirəm ha, yəni meyar nədir? Amma əgər doğrudan da bir xeyir, çünki o deputat indi adını da çəkmək istəmirəm. Deyir ki, hər halda onlar gələ sevinsinlər ki, ora müəyyən maliyyə dəstəyi olacaq, yəni Lənkəran inkişaf edəcək, tərəqqi olsun, kanalizasiya sistemini düzəldin, qoy gəlsinlər, birləşsinlər, nə böyük bir problemdir. O paz avtomobilləri var ya, avtobuslar, o 70-ci illərdən qalıb, o kəndlərlə şəhər arası işləyir, çox eybəcə formada hala da davam edir. Bəli, hərdən bilirsiniz, mən o deyəndə ki, bəzən biz onu etirazımızın onsa olub olmamağının heç bir əhəmiyyəti yoxdur. Mən əvvəlcədən bunu dedimsə, amma ki, bəzən mən etiraz yox, əksinə biz gələk, bəzən indi bunu təzə öz fikrimdir. Deyirəm ki, biz əksinə çalışaq ki, bütün Türk dövlətləri gəlsinlər. Bir, heç olmasa bir iki gün, üç gün qalsınlar o şəhərdə görsünlər ki, doğrudan da o vəziyyəti, həmin o avtobusları da görsünlər, o qoxunu da görsünlər, həmin o Lənkəranın şəhərində narkomaniyadan əzab çəkən o yüzlərlə, minlərlə gənclərimizi görsünlər, nə gündədir, nə fəlakətdədir bugün Lənkəran. Bəlkə doğrudan da bizim bu mərkəzi şəhərimiz haqqında bir problem fikirləşsinlər. Nə eləyək? Bizim dostumuz Cəmil müəllim deyir ki, tutaq ki, Lənkəran olsun, lap 100% türkdür. Bir ada kimi, deyək də bütün kəndlər ətrafda 99%, hamısı da götürə bilir, hashtag talışdır, olsun yaxşı, o türklərin xətrinə. O türklərin, heç olmasa o onların ekoloji həyat tərzinin, onların o cismani xəstəliklərin aradan qaldırılması, öz türk qardaşlarına kömək eləsinlər. Olsun, biz buna da biz talışlar, böyük bir məmumiyyətlə buna sevinərik, şadlanarıq. Valla mən bilmədim, bir qədər bunu obrazlı şəkildə ifadə edim. Verilişimizdən də xeyli keçib, indi ümidvarıq ki, hər halda bizim də çıxışlarımızı, söhbətlərimizi səmimi qəbul edənlər, düşünərlər. Yalançı multikulturalizmdən danışmaq, nə bilim, söz yığımlarını ortaya gətirmək yox, real işə keçmək lazımdır. Real dostluğa keçmək lazımdır. Yalnız biz bu cür hüquqi, demokratik bir cəmiyyət qura bilərik. Bu qədərə təşəkkür edirəm. Mən bir daha təkrar edirəm ki, Azərbaycan Talışlarının İctimai Şurası yəni bir qrup ziyalıları, talış ziyalılarını, alimləri öz ətrafında birləşdirən bir ictimai təşkilatdır və xalqın önündə gedən ziyalılar kimi biz azad fikirli mövqeyimizdir, əsas mövqe. Yəni belə deyək ki, hansısa bir maraqlara xidmət etmir, biz də razılaşırıq ki, bu və ya digər problemlər ölkə daxilində həll edilməlidir.
ölkə daxilində. Biz də tam razıyıq ki, ölkəyə hər hansı xarici müdaxilə və yaxud bu və ya digər formada, istər maliyyə cəhətdən, istər digər cəhətlərdən olmamalıdır. Və hətta olursa da, bu əncə ümumi razılaşdırma xeyirli işlərə səhv olmalıdır. Lakin, bugün biz öz ölkəmizin daxilində, öz bayaq dediyim kimi Lənkəran şəhərində, Astarada, əgər kiçik bir tədbiri öz ana dilimizdə keçirə bilmiriksə, bunun buna nə ad vermək olar? Eyni bugün Azərbaycan deyək ki, Rusiya dövlətlə müttəfiqdir. Fərz edək ki, Rusiya dövlətinin, həmin o qonşu Rusiya dövlətində 20-dən artıq talış qeyri-hökumət təşkilatları qeydiyyatı alınmışdır. Rəsmən Rusiya dövlətinin Ədliyyə Nazirliyi tərəfindən. Yaxşı, biz başa düşürük, bizim o minlərlə talışlarımız yaşayır, təqdirə layiq, hərəkət təqdirə layiqdir, bu dəstəkləyirik. Yaxşı, bəs öz doğma yurdumuzda, Azərbaycanda nədən indiyə qədər Respublika Talış Mədəniyyət Mərkəzi qeydiyyatı alınmır? Axı siz öz hesabatlarınızda, ay Azərbaycanın rəsmiləri, hesabatlarınızda o yüzlərlə səhifəli, yalandan, palandan o həmin o Avropaya hesabat verirsiniz ki, bəs Respublika Talış Mədəniyyət Mərkəzi var, fəaliyyət göstər, onu qeyd edin də. Kimi aldadırsınız? Biz başa düşürük. Biz başa düşürük ki, indi formal üçün bir tərtib olunmalıdır, bir sənədlər qoyulmalıdır ortaya və Azərbaycan Talışlarının İctimai Şurası bir neçə dəfə Ədliyyə Nazirliyinə müraciət elədi və qeydiyyat olunmadı. O bizdən əvvəl Azəri Talış Birliyi. Ümumiyyətlə, mən yenə deyirəm, əgər təhlükə kimi baxırsa buna, yəni bu talış adına, termininə, onda mən bilmirəm, söz tapa bilmirəm ki, bayaq qeyd edir ki, mono dövlət, mono xalq yaratmaq heç bir dövlətə xeyir gətirməyib. Qonşumuz o Ermənistandakı o mono dövlət yaratdılar, mono. O nə, o, gəlin baxın, nəyə nail ola bildilər onlar? Bu qədər. Mən bəzən sual qoyurlar ki, arxanda olan şəkillər ortada Zülfiqar Əhmədzadədir, yanında Boris Vsevolodoviç Millerdir, bax görün solda və sağında, o da qızı ilə, bax mən biraz şəkli belə göstərim ki, baxın diqqətlə, özü qızı ilə Medin şəhərində. Mən onu niyə xatırlayıram? Boris Vsevolodoviç Miller, bilirsiniz ki, Talışın ədəbi dilini, onun bütün ədəbiyyatını iki monoqrafiya şəklində çap edib və o vaxtı 30-cu illərdə hətta yazırdı ki, çox təəssüf ki, mən qorxuram ki, yaxın 10 illərdə talış dilində danışan olmayacaq. O 1902-ci ildə Bakı kəndlərində o tatlar haqqında yazanda yeri gəlmişkən o həm də türkşünas idi, yəni o təkcə şərq dilləri üzrə yox, yəni onu türk xalqları da çox sevirlər. O Bakıda olanda 1902-ci ildə yazır ki, hərçənd ki, Bakı kəndlərinin hamısı öz ana dilində danışır, tat dilində. Amma o qədər sürətlə türkləşmək gedir ki, çox yaxın illərdə artıq bu kəndlərdə heç kim danışmayacaq öz ana dilində. Və talışlar haqqında da mən bu şəkili, baxın diqqətlə, arxada o qızı ilə bir yerdə, deməli son günlərinə qədər o Talışski yazıq kitabı üzərində işləyəndə, onun, bax bu nəvəsi, bax arxada görürsünüz ki, o qızı oturub Medin şəhərində, ona çini atasının qoyub çeynə, bax o qızı, o fədakar xanım, bax onun Talışski yazıq kitabını yığıb. Miller artıq əlləri işləmirdi. Miller axırıncı bir il, ki Allah onu rəhmət eləsin, mən hərdən bir tez-tez işlədirəm ki, Talışın hər kəndində heykəli qurulmalı bir şəxsiyyət olub. Miller iki dəfə olub Talışda və tədqiq edib, deyir, orada o qədər narahat idi. Həmin o qızın qızı ilə mən görüşdüm, yəni arzum var idi ki, gedim görüm. Onun qızı məni görəndə, deyir, bu nəsəlmə dedi bu talışdıram, mən ona inandıra bilmirdim ki, mən talışam. Deyir, avuçda umiyyət biraz qavar və narabın olmayısı ki, dedi, kanışma, ya umiyyəyə. Bu şimdi artık tarihə qovuşur bu talışlar. Yəni, dedi ki, siz heç olmasa bir söz, təsəvvürləyin, bir söz talışa deyə bilərsiniz,
gördüm ki dedim siz niye tacir bilirsiniz? Deyir benim babam çok size göre narahat edildi ki onlar yakın vaxtlarda hiç kim olmayacak. Dilinde de danışan olmayacak. Demeli Allah onun ruhunu şad eləsin. Amin. Bugün biz danışırıq. Bugün biz hala ki danışırıq öz ana dilimizdə. Hala bu dil ölmüyüb, inşallah ölməz. Mənim düşünürük ki, Böyük Zərdabinin tat xalqı haqqında dedikləri bizim haqqımızda deyək də bu paralel aparaq bu yanaşmanı Miller rəhmətli söyləmişdi. Mən inanıram ki, Millerin ruhu şad olacaq, əksinə. İnşallah. Zərdabinin ruhu bugün od içindədir, Allah onun ruhunu şad eləsin. Ama inanıram ki, oxşar tali yaşamaz, bugün talı xalqı var və ən azı bu xalq Sasani dövründən, media dövründən bugünə qədər öz o həmən o zik, o ocağı gətirib daşıya bilibsə, bu qədər soğunçuluq, işğalçılıqlar, bizim o neçə-neçə imperiyaların o qanlı vuruşmasından sağ-salama çıxmışıqsa, bu dünkü əsrdə, bu gözəl dövrdə, dünyada, elektronik əsrində biz, mən düşünürəm ki, əgər o Quran-ı Kerimi bizə bildirdi elə, Avestada deyim, o qiyamət varsa, mən inanıram ki, ta o qiyamətə qədər bu dil gedib yaşayacaq. Biz tazaca ruhumuzla yaşatmarıq, cismə yaşadarıq bizdən sonra. Mirfaz Məlim, mən də fikrimi belə bitirmək istəyirəm elə, Allah rəhmət eləsin Həsən bəy Zərdabinin fikrinə. Düzdür, Millerin də bu barada fikri var. Yəni, şükür Allaha ki, dilimiz ölməyib və bugün belə mübarizə aparır və inşallah aparacaq da. Və Həsən bəy Zərdabi 1906-cı il yanvar ayında yazırdı. Mən bununla bunu dəfələrinə təkrarlamışam. Ay mollalarımız, ay yazıçılarımız, siz Tanrı insaf edib gözlərinizi açıb camata bir tamaşa edin. Camat türkləşib, əldən gedib, siz ki onların çobanı hesab olunursunuz. Siz də onların dalınca getməyiniz eyni səlahdır, yəni eyni işdir. Siz camattan aralanıb dil davası etməyinizdən bir şey olmaz. Camat ki olmadı, siz də yox hesabındasınız. Tamam doğru. Allah rəhmət eləsin. Allah rəhmət. Yəni ki bugün bizi dinləyən talış ziyalıları, bizi dinləyən talış alimləri, müəllimləri, musiqi şünasları, biz demirik ki siz digər dilləri öyrənməyin, öyrənin. Türk dilini de öğrenin, İngiliz dilini de, Fransız dilini de. Ama ana dilinizi, yani Allah'ın bu halka size bahşelediği dili itirmeye, unutmaya hakkınız yoktur. Yani onu itirmek, o gayreti itirmek demektir. Həsən bəy Zərdabi de məhz xalqın ziyalılarını günahlandırır bu işte ki, xalqdan, camattan aralın, hay atış TV'də qışqırın ki, bəs, vay, xalqımız əldən gedir. Gedin o xalqla söhbət edin. Müəllimləri ilə söhbət edin. Ziyalıları ilə, alimləri ilə. Xalqın içərisinə girib başa salın ki, öz dilinizi qorumaq lazımdır. Allah onları rəhmət eləsin. Allah Zülfiqar Əhmədzadəni, Milleri, Böyük Ağa Mirsalayevi, Allah Mürşöy Mürsəlovu, Müzəfər Nəsirlini, Məlim, zaman elə gətirib ki, İlham Məlim, xalqın içinə girmək, elə problemimizin başlıcası budur. Siz bugün talış sonrasında inanmıram ki, öz kəndinizə belə gedəndə düşünürəm ki, bir neçə nəfər sizə təhkim olunacaq, addım badım. Siz hansı siz gedib talışınız, o patriot ziyalısı ilə rahat öz fikrinizi çatdıra bilmirsiniz. Qaldı ki, sadə xalqa izah edəsiniz. Mirfayaz, mən yenə gücümüz bu internetə çatır ki, heç olmasa burada qorxusuz yorğanın altından kimsə telefonuna baxıb görür, Allah Hilal Məlim nə deyir, Mehdi Məlim nə deyir. Mirfayaz, mən o bu arada fikrimi deyirəm, əvvəla, biz deyir ki, qorxmaq heç nədə nəyə qorxmaq gərəkdir ki, açıq, aşkar, mən öz fəaliyyətimi uşaqlıqdan bugünə qədər aparmışam, bunu ölkənin rəsmiləri də bilir, müxalifət də bilir, digər də bilir. Məsələn, mən eşitdim ki, Astarada bir qrup qızlar, xanımlar Hovəlim folklor kollektivini təşkil edib. Zəng vurdum, tanışdım və dedim ki, Astarada şəhərdə görüşək və bir mahnıda mən elə bir yer seçdik ki, o bir tərəfdən hökumətin bütün o instansiyaları, o
komitələr, nələr hamısı görünürdü də. Mənə də o yaxın tanış dostlarım deyirdi ki, filankəs keçdi, filankəs keçdi. Dedim, lap yaxşı. Qoy keçsinlər, onları da dəvət eləyək. Otursunlar qonşu stullarda və biz indi bu xovəlimlə bir yerdə talış folklor mahnılarını oxuyacaq. Bax, kakalosta da o gedib. Mən heç vaxt düşünmürəm. Mən gedim təngəlibdə məni kimsə orada nəsə izləyəcək və yaxud nəsə deyəcək. Əksinə, mən buna çox sevinirəm. İzləyin, izləyin. İzləməsəniz əksinə biz darıxarıq. Çox darıxarıq. Gəlin, qoşulun bizə. Başa düşürsünüz? Qoşulun və bir yerdə utalışın halaylarını oxuyaq və sonda o bizi gözü götürməyənlərə də nanay nanay deyək. Geçsinlər. Bir yerdə örtülü bazar, dostluğu pozar deyiblər. Gəlin, bir yerdə əgər evimizi istəyirsə, Bay Məlim dedi ki, xalqlar dostluğu evinin Azərbaycanda tikilməsinin ideyalarını vaxtı ilə qoyublar. Yaxşı olsun, gəlin siz bu evi yaradın, bir bina tikin, xalqlar dostluğu və talışlar üçün 2-3 otaq verin, başqa tatlara, ləzgilərə, digər xalqlara və bütün dünyaya da bəyan edin ki, görürsünüzmü, belə bir evi də tikdik. Moskvada var, başqa Peterburqda var, başqa şəhərlərdə var. Niyə olmalıdır öz ölkəmizdə olmasın? Çox sağ olun. İlfəyat, mən də bir daha sonda, yəni doğrudan da özüm gec gəldim deyəni ayrılmaq da istəmir və əlbəttə ki, talışın tarixini, mədəniyyətini təbliğ edən və həmişə onun keşiyində bizə dəstək olan akademik İqrar Əliyev kimi alimlərdə olmuş. Allah onun ruhunu şad eləsin. Fürsət var onu deyim sizə. Biz Azərbaycan talışlarının həm də İctimai Şurası hazırlaşır onun 100 illik yubileyinə. İnşallah martın əvvəlləri gələn il onun 100 yaşı tamam olur. İqrar müəllim ümumiyyətlə bizim talışların necə bayaq danışdı Miller kimi də ən yaxın bir dostu olmuşdur. Və İqrar müəllim nəyə görə o ədalətli bir mövqə həmişə tutmuşdur və onun talışa həm müəllifinə bir yerdə Yugo Zapad Prikaspiya bu drevnosti i bu epoxu Srednivikovya. Vaxtı ilə Toluşi Sado qəzətində 92-93-cü ildə ardıcıl məqalları çap olmuşdu. Bizim, yəni onun o məqalaları Jacques de Morgan'ın həmin o kitabının elə bilin ki, Rus variantı, yəni İqrar müəllimin apardığı tədqiqatlar əsasındadır və inşallah onun da kitabında biz çap hazırlayırıq və ümidi var ki, biz yubileyinə boş əlinə gəlməyəcəyik. Allah İqrar müəllimin də ruhunu şad eləsin. Bəzən soruşurlar ki, İqrar müəllim talış idi. Yox, İqrar müəllim talış deyildi. İqrar müəllimin millətli, ədalətli Azərbaycanlı idi. Ədalətli insan idi. Və siz təsəvvür edin, bu yaxınlarda, yəni bu 100 illiyinə bağlı Azərbaycan Elmlər Akademiyasının bir qrup alimləri ilə bizim söhbətimiz oldu. Yəni onun kitabının, konferansının keçirilməsi ilə bağlı və orada belə bir sual verildi mənə həmin o İqrar müəllimin tələbələri tərəfindən. Deyir, görəsən nə idi o İqrar müəllimin talışlara bu qədər eşqi, bu qədər məhəbbətinin sirri nə idi? Mən də bildiyiniz kimi hər yerdə olduğu kimi dedim bunun bircə sirri var idi. Bunun bircə sirri var idi ki, o ədalətli alim idi və ədalətli şəxsiyyət idi. O indiki o bəzi dırnaq içərisində alimlər kimi siyasətə müəyyən ideyalara xidmət etmirdi. İqrar müəllim 90-cı ildə Lənkəranda o 300-400 nəfərli zalda deyək ki, gəlmişdi, zal o qədər tuturdu. Amma hamı ayaq üstündə də qıraqda ayınmışdı. Mindən artıq adam o zalda iştirak edirdi, onu dinləyirdi. Və İqrar müəllim bizə nə vəsiyyət, nə nəsiyyət edirdi. O kitabı Morgan'ın əlinə tutmuşdu. Kitab, o vaxt Morgan'ın kitabı hələ tərcümə olunmamışdı. İndi şükür Allah'a Azərbaycan dilinə də tərcümə olundu. O kitabı deyir, bizə talışları deyir ki, bax bu deyir sizin Fransada, muzeydə deyir sizin babalarınızın yaratdığı mədəniyyətlər, mədəniyyət. Bax təsəvvür edin, bugün həmin ucu stildə də onun kitabını, öz kitabını inşallah yaxınlarda təqdim edəcəyik. Bir daha hamıya təşəkkür edirik. Mirfayaza da, Mehdi Bey müəllim sizə də üzrlü bilin ki, çox tanışdıq. Çox... Təşəkkür edirəm Bilal müəllim, Mehdi Bey müəllim. Gələn görüşlərə də Allah amanında qalın.